Müğənni Xatun Əliyeva Məkkəyə həc ziyarətinə yollanıb. RTV xəbər verir ki, ifaçı bununla bağlı sosial şəbəkədə paylaşım edib. O, Məscidul Həramdan çəkdiyi görüntüləri izləyiciləri ilə bölüşüb. Qeyd edək ki, müğənni Nərgiz Əliyeva 1977-ci il oktyabrın 28-də Bakı şəhərində anadan olub. 2002-ci ildə tibb kollecini bitirib. Buna baxmayaraq, o tibb bacısı yox, müğənni olmaq istəyib. Vaxt getdikcə, xatun təxəllüsünü seçmiş Əliyeva bu sənəti dərindən öyrənməyə başlayıb.